78 saylı Lerik seçki dairəsindən Yeni Azərbaycan Partiyasının vahid namizədi İqbal Məmmədovun seçki təbliğat təşviqat kampaniyası yekun olaraq uğurla başa çatıb. Yeni Azərbaycan Partiyasının namizədi İqbal Məmmədov seçicilərlə bugün yekun görüşünü Lerik şəhərinin mədəniyyət evində keçirib. Hakim partiyanın namizədinin yekun təbliğat təşviqat kampaniyasının davamı olan bu görüşdə həmişə olduğu kimi izdiham müşahidə olunub. Görüş Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Daha sonra ölkəmizin suverenliyi uğrunda canından keçən şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. İlk sözü ilə tədbiri açıq elan edən Yeni Azərbaycan Partiyasının Lerik rayon təşkilatının sədri, partiyanın ölkənin ictimai-siyasi həyatında önəmli rol oynadığını, partiyanın prinsiplərinə uyğun hər bir üzvü Ulu Öndər Heydər Əliyev siyasi kursuna sadiq olduğunu və Heydər Əliyev siyasi kursunun davamçısı Prezident İlham Əliyevin ölkə daxili və xarici siyasi xəttini dəstəklədiklərini görüş iştirakçılarının diqqətinə çatdırıb, daha sonra söz seçicilərdən olan vətəndaşlarımıza verilib. Seçicilərin hər biri Yeni Azərbaycan Partiyasının siyasi xəttini dəstəklədiklərini və vahid namizədi olan İqbal Məmmədovu yenidən Milli Məclisdə görmək istədiklərini bildiriblər. Seçicilər İqbal Məmmədovun çıxışını böyük coşku ilə alqışlayaraq qarşılayıblar. Daha sonra İqbal Məmmədov rayonda görülən işlərdən və ölkə prezidentinin regionlara böyük diqqət qayğısından, mövcud problemlərin də qısa zamanda həll olunacağından danışıb. Seçki təbliğat təşviqat dönəmində rayonun kəndlərini bir-bir gəzdiyini, sakinlərlə mövcud məsələləri geniş müzakirə etdiyini, vətəndaşların müraciətlərini diqqətdə saxladığını seçiləcəyi təqdirdə problemlərin yüksək tribunadan istifadə edərək həll olunmasına çalışacağını seçicilərin nəzərinə çatdırıb. İqbal Məmmədov Lerik sakinlərinin seçkidə aktiv iştirak edəcəklərinə, Yeni Azərbaycan Partiyasının namizədinə səs verəcəklərinə inandığını bildirib. İqbal Məmmədovun bu fikirlərinə seçicilər namizədin adını şüarla səsləndirərək alqışla cavab veriblər. Görüş sonu İqbal Məmmədov seçici olan görüş iştirakçıları ilə təkbətək görüşərək onlara minnətdarlığını bildirib. Əkbər Sadiyev, Maqsud Cəbiyev, Ümid TV, Lerik. 9 fevral Milli Məclisə seçkilər günüdür. Seçmək sizin hüququnuzdur. Səs vermədə fəal iştirak edin. Azərbaycan Respublikasının Mərkəzi Seçki Komissiyası.